الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين على نبينا محمد وعلى آله وصحبه وصحبه أجمعين. ربمزə şükürlər olsun, onun ucalığına şükürlər olsun. Rəbbimiz bizlərə bu gözəl dini öyrənməyi nəsib eləyib. Rəbbimiz bizlərə bu İslam dininin gözəlliklərini öyrənməyi səbəb etdiyi üçün Rəbbimizə şükürlər olsun. Bu ən bir gözəl bir nemətlərdən birisidir. Həmçinin Allah Taala'nın xeyir duası, salavatı Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, onun əhli beytinə, onun əshablərinə, haqq yolunu gedənlər üzərinə olsun. Biz əvvəlki söhbətimizdə Allah Taala'ya şərik qoşmaqdan sonra Rəbbimizin buyurduğu ən böyük günahlardan danışmışdıq. Və onlardan birisi, yəni və izə qultum fa'dilu və lev kana zə qurba. Yəni vəsiyyətlər hansı ki Peyğəmbərimizə deyir, Allah Taala'nın vəsiyyətləridir bu, tövsiyələridir bu. Onlardan birisi nədir? Söz söylədiyiniz zaman, yəni danışdığınız zaman lehinə və ya əleyhinə olsun, adil olun. Yəni yalan danışmayın və ya yalandan şahadət verməyin. Hətta sənin qohum əqraban, yaxının olsa belə. Yəni bu nədir? Əlbəttə ki, Allah Taala buyurdu, Allaha şərik qoşma olmaz. Ondan sonra valideyn haqqı, ondan sonra tərəzidə aldatma olmaz. Sonra nə dedi? Adillik. Çünki Allah Taala yerləri göyləri ədalət üzərinə yaradıb. İnsan adil olmasa Allah qarşısında hesab verəcək. Və izə qultum fa'dilu. Bir söz deyəndə adil olun. Hətta sizin lehinizə və ya əleyhinizə olsun. Yəni düşünün, əgər ki bir insan haqqında danışanda adil ol. Həddindən artıq da tərifləmə, həmçində həddindən artıq da onun haqqında pis danışma. Adil ol. Hətta o barədə belə düşmənin olsa belə nədir? Adil ol. Çünki adil olmaq nədir? Allah Taala'nın buyurduğu möminin üzərinə düşən ən əzəmətli ibadətlərdən biridir. Həmçinin səndən tələb edilsə bir məsələdə şahid ol. O zaman şahid olacaqsansa adil ol. Hətta qarşındakı düşmənin olsa belə, sənin lehinə və ya əleyhinə olsa belə, hətta səni şahid olmağa çağıran qohumların olsa belə, hətta öz evladın olsa belə, öz valideyn olsa belə, haqqı deməlisən sən. Yox, mənim yaxınımdır, yalandan şahadət gətirim və ya üzünə durum və yaxud da yalandan deyim ki, yox, onun dediyi düzdür. Əlbəttə nədir? Bu ən böyük günahlardan birisidir. Həmçində batilə heç zaman şahid olmaq olmaz. Ya yuhəllədin əmanu, ey iman gətirənlər, kunun qavvaminə bil qist. Şahid, adil olun. Adil. Və ləv alə ənfusikum, hətta sizin əleyhinizə olsa belə. Əvül valideyn, hətta valideyninizin də əleyhinə olsa belə. Və ləqrabin, hətta öz yaxın qovumlarının əleyhinə olsa belə. Yəni, ona görə adilliyi gələk insan nədir? İtirməsin. Hətta buyurur ki, Allah Təala Qur'an-ı Kerimdə, İ'dilu, adil olun, huvə aqrabu littəqva, təqva sahibi olmaq, yəni təqva sifətinə yüksəlməyin üçün, Allahdan ən çox qorxanlar sifətinə nail olmaq üçün adil olmalısan. Və lə yəcrümənnəkum şənəni qovmin, bir qovmi, bir insanları sevməməyiniz, sizi ədalətsizliyə sürükləməsin, adil ol, hətta haqsız yerə dəndə danışma, hətta qeyri-müsəlman olsa belə, hətta sənin düşmənlərin olsa belə haqqı deyəcəksən. Çünki yerləri və göyləri Allah Taala bunun üzərinə yaradıb. Hətta dostun, düşmənin, yaxının, uzaq, evlad, hər kəsə qarşı nədir? Adil olmalısan. Və izə qultum fa'dilu. Bir insan haqqında bir şey danışanda da, təzkiyə verəndə də, şahid olanda da adil ol. Yəni, onu gördün, nədir? Bu, ən əzəmətli ibadətlərdən birisidir. Və bi əhdilləy avfu, həmçin sonra davam edir Allah Taala'nın tövsiyələri. Allah qarşınızdakı, yəni Allahla sizin aranızda olan qarşınızdakı o əhdi yerinə yetirin. Və bi əhdilləy avfu. Yəni, Allah Taala'nın əhdi nədir? Allah'a ibadət eləmək, insan arasında. Allah heç bir şey nədir? Şərik qoşulmaq. Heç bir şeyi vasitə qoşmamaq. İyyəkə nə'budu və iyyəkə nəstə'in. Biz ancaq sənə ibadət edirik və ancaq səndən dilirik. Biz hər namazda gündə 5 dəfə Fatihə surəsini oxuyur. Bəzi insanlar hər namazda bunu oxuyur. Oxuduğu halda nədir? Allahla öz aranda olan əhdi neyini pozur, gedir Allahdan başqa yaradılmışlardan, daşdan, ağacdan və s. neyiniyib yardım istəyir. Həmçinin əhdinə vəfalı ol. İnsanlar arasında bir əhdin varsa, bir söz vermisənsə, sözünün üzərində dur, sözünün ağası ol.
Onu görə də bu çox önəmli məsələlərdən birisidir. Bu avfu bi ahdillahi izə ahadtum. Bir şey söz verəndə əhd bağladığında əhdinizə vəfalı olun. Və la tanqudul eymana. Əhdinizə xilaf çıxmayın. Onu buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Əyyətül munafiq 3. Münafiqin 3 əlaməti var. Yəni bu etiqadı nifaq deyil. Etiqad nifaq, yəni bir insanın zahirən özünü müsəlman göstərib qəlbində küfrü gizlətməsi. Bir də var əməli nifaq. Yəni bu əməllərinlə sən münafiqlikdən bir elə bir ki bir parçanı götürmüsən. Münafiqliyin əlamətləri var. Nədir? İzə həddəsə kəzəb. Danışanda yalan danışar. Və izə vaədə əxləf. Vəd verəndə vədinə xilaf çıxar. Və izə əhədə qədər. Əhd eləyəndə əhdinə xəyanət edər. Bu nədir? Münafiqliyin əlamətlərindən. Hətta səninlə kafirlər arasında, hətta qeyri-müsəlmanlar arasında olsa belə, sən onlara əhdin varsa, əhd bağlamısansa, bir söz vermisənsə, ona nədir müxalif olmaq olmaz. Ona görə də bu nədir? Ən əzəmətli Allah Tealanın buyurduğu əməllərdən birisidir ki, bunu edilməlidir. Ona görə də bu məsələ çox mühüm məsələdir. Onun görə bir insan öz yaşadığı cəmiyyətində vədinə xilaf çıxır, yalan danışır və insanlar arasında təşviş salır və insanlar arasında yaşadığı cəmiyyətdə fitnə salırsa, o Allahın əhdinin birinci dərəcədə pozmuş olur. Çünki Allah'ta nədir? Əhd bağlıdır. Nədir? Fitnə. Yer üzərində fitnə fəsad törədmir. Bir insan öz cəmiyyətində fitnə fəsad törədirsə, insanlar təkfirçiliyə, din adı altında xuruc, din adı altında dövlətə qarşı pis fikirlərə, təkfir, filan, belə alçaq fikirlər dəvət edirsə, o yer üzərində ən böyük fitnə fəsad nədir? Törədilmişlərdən birisidir. Və ufu bi əhdillahi izə əhədtum. Əhdinizə qarşı nədir? Vəfalı olun. İnnəl əhdə kənə məsulə. Çünki buna qarşı, buna görə siz Allah dərgahında soru-suala çəkiləcəksiniz. Və buyurur sonra Rəbbimiz ayənin sonunda Zəlikum vəssakum bihi ləalləkum təzəkkərun. Əvvəl dedi ki, bu Rəbbinizin tövsiyələridir sizə. Bəlkə ağlınızla düşünəsiniz, ağıl sahibi olasınız. Həmçinin deyir ki, ləalləkum təzəkkərun. Bəlkə siz xatırlayasınız. Nəyə görə? Çünki artıq sənin üzərində haqlar var. İnsanlarla sənin aranda olan haqlar var. O vacib haqlar ki, onları əlbəttə sən yerinə yetirməlisən. Və sonra 10-cu vəsiyyəti Allah Təala ilə bitirir. Və ənnə hədə sirati müstəqimən fəttəbi'u. Bu şübhəsiz ki, mənim dost doğru yolumdur, onu tutub gedin. Yəni Allahın yolu, Allahın kitabı və Peyğəmbərimiz s.ə.v. buyruqları gətirdikləri o ikisi cənnətə gedən yoldur. Cənnətə gedən yoldan bərk yapışın. O tövsiyələrə əməl edin. Ondan kənara çıxsanız, siz sıratı müstəqimdən kənara çıxmış olacaqsınız. Və lə tətəbi'u subul. Bundan başqa batil yollara tabi olmayın. Quran və Peyğəmbərimizin o gözəl kəlamlarından başqa. Fə in tənəzətum fi şeyin. Bir şeyi ixtilaf etdiyiniz zaman farudduhu ilə Allahi və Rasul. Allah və Rasuluna qayıdın. İn kuntum tu'minunə billəh. Əgər siz Allaha iman gətirmişsinizsə. Onu gördə ixtilaf düşəndə ixtilaf nə ilə həll olunmalıdır? Quran-ı Kərim və Peyğəmbər s.ə.v-in kəlamları. Bəzən görürsən ki, dini məsələ ixtilaf düşür, yox, mənim təriqətimin şeyxi belə dedi, o filan kəs belə dedi, Allah Rasulü harada qaldı, Allahın kitabı harada qaldı, Allah Rasulun sünnəsi, hədisləri harada qaldı. Ona görə nədir? Haqq yoluna qayıtmaq lazım. Və ənnə hədə sirat-ı müstəqimə, budur mənim doğru yolum. Və lə tətəbi'u subul, bundan başqa yollara tabi olmayın. Fətəfarraqa bikum ən səbilihi. Sizi Allahın yolundan uzaqlaşdıracaq. Hər kəs iddia edə bilər ki, mən haqq yolundayım. İddia edən ortaya qoymalı dəlilini. Nə dəlili? Quran-ı Kərim və Peyğəmbərimiz salsa həm səhih hədisləri. Əgər dəlili yoxdursa, deməli nə edir? Özündən gətirir. Və mən yəniş minkum fəsəyərə ixtilafən kəthirə. Sizlərdən, məndən sonra yaşayanlar ixtilaflar görəcək. Və aleykum bi sünnəti. Mənim sünnəmdən, yəni buyruqlarımdan, həmçinin Raşidi xəlifələrin buyruqlarından yapışın. Addu aleyhə bin nəvaciz, azı dişlərizlə yapışın. Və mənim ümmətim 73 firqəyə bölünəcək. Onların deyir, hamısı cəhənnəm əzabını görəcək birindən başqa. Kimdir o? Mə kənə alə, mitlə mə aleyhü əshabi, mənim və əshabilərimin yolu ilə gedənlər. Əlbəttə, əshabiləri həmçə onun içərisində gəlir Peyğəmbərimiz s.ə.v-in əhli beyti. Ona görə nədir? Bu məsələlərdə qayıtmaq lazımdır Allahın kəlamına və Peyğəmbərimiz s.ə.v-in hədislərinə. Və sonra davam edir gözəl bir hədislə Muaz ibn Cəbəl radiyallahu anhu
Peki kuntur hadife nebisi aleyhimer. Peygamber sallallahu aleyhi ve sellem bir gün uzun kulağın üzerine giderken ben de arkada oturmuştum. Peygamber sallallahu aleyhi ve sellem özü beni eğleştirmişti. Bakın Peygamberimiz sallallahu aleyhi ve sellem bir şey izah edende sual cevabından güzel izah ederdi. Kale li ya Muaz. Dedi ey Muaz. Etedri ma hakkullah alel ibad ve ma hakkul ibad alallah. Bilirsen mi Allah'ın kullar üzerinde hakkı nedir? Ve kulların Allah üzerinde hakkı nedir? Yani Allah Teala onlara hansı hakkı öz nimeti olarak vereceğini vəd edir. Yoxsa biz Allah'ın üzerine hak koyabilmərik. Sadece Allah Teala bəzi məsələləri qarşılığı deyib siz bunu etsəniz, mən də bunu fəzilət olaraq, nimət olaraq ki, üzərimə götürmüşəm ki, mən də bu vədimi yerinə yetirəcəm. Bu deməkdir, yəni Allah öz üzərinə götürdüyü haqqı. Dedim ki, deyə Allah və Rasulu bilir. Allah Rasulu bilir. Qal haqqullah alə ibad. Allahın qulları üzərində haqqı odur ki, ən ya'buduhu və lə yüşriku bihi şeyə. Allah'a ibadət etsinlər və ona şərik qoşmasınlar. Və haqqul ibadə Allah. Əgər onlar Allah ibadət etsələr və şərik qoşmasalar, Allah da özlərinə nə götürüb? Bir fəzilət olaraq ki, bunu qullarıma verəcəm. Əllə yu'azzibə mən lə yüşriku bihi şeyə. Allah şərik qoşmayan Allah da əzab verməz. Qul təfələ ubəşşirun. Nə demək alarız? İnsanlara müjdə verim mi? Dedilər, tubəşşirun. Yox. Fəyyəttəkiru. Tənbəlləşərlər. Çünki Allah şərik qoşmayan insanın nədir? Cənnətdir. Günahları olsa belə təmizlənib cənnətdir. Heç zaman əbədi cəhənnəmdə qalmayacaq. Yəni bu nədir? Gözəl bir, əzəmətli bir hədisdir. Burada əlbəttə Muaz bin Cəbəlin fəziləti ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nədir? Onun gözəl bir hədisi dedi. Muaz bin Cəbəl Əl-Xəzrəci Əl-Ənsari Mədinə əhlindən idi. Elmi ən çox bilənlərdən birisi. Hansı ki bu ümmətin ən çox halal haramını bilənlərdən birisidir. Peyğəmbərimiz sallallahu Məkkə fətindən sonra Məkkəyə onu nə edir? Qazi təyin edir. Həm qazi hökum verirdi, həm də nə idi? Müəllimliyə dedi. Və sonra Peyğəmbərimiz s.ə.v. hicrətin 9 ya 10-cu illərində Yəmənə göndərir. Ged orada insanlara neynə? İnsanlara dini başa sal. Və ondan sonra Ömər Müxattanın vaxtında Peyğəmbərimiz vəfatından sonra Şama göndərilir. Şamda yenə qazilik edir, müəllimliyə edir. Və nə olur? Sonra Şamda taun xəstəliyindən dünyasını dəyişir. Deyir ki, Peyğəmbərimiz s.ə.v.in arxasında oturmuşdum. Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin təvazökarlığına baxın. Demirdi ki, mən peyğəmbərəm, mən ancaq dəvənin üzərində minməliyəm. Yox. Nəyə imkanı varsa. Uzun qulağın üzərində də peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə edirdi? Gəzərdi. Bəzən görsə bəzi insanlar bəyənmirlər. Və yaxud da ki, mən bu miniyə minmərəm. Rasulullah kimi təvazökar ol. Nəyin varsa nə Rəbbim, sənə şükürlər olsun. Həmçinin peyğəmbərimiz sallallahu əleyhi və səlləm ən fəzilətli insan olmaya baxmayaraq onun təvazökarlığına baxın ki, özündən sonra başqa insanlar nə edirdi? Otuzdurardı. Deyir ki, ya Muaz, ey Muaz. Və Muaz da sorusalla başlayır ki, ən əzəmətli məsələləri öyrədəcək. Çünki Muaz İbn Cəbəl bu hədisi əlbəttə ki, insanlara danışacaq ölümündən əvvəl. Peyğəmbərimizin sorusalına cavab başlayır ki, bu dediyin məsələləri diqqətlə yadda saxla. Çox önəmli məsələlərdir. İnsanın dünya və ahirətini xoşbəxt edən məsələlərdir. Cəhənnəm ateşindən qurtuluşdur, cənnətlə müjdələnməkdir. Ətədri mə haqqullah ələl ibəd. Allahın qullar üzərində haqqı nədir? Amma Muazın ədəbinə bax. Dedi, Allah və Rasulü ələm. Dedi, Allah və Rasulü bilir. Dərhal soyunmadı, cavab verməyə tələsmədi, mən cavab verim. Dedi, yox. Yəni, Peyğəmbərimiz elm əhli ona qarşı görün, onun ədəbinə baxın. Ona görə bir insan bilmədiyi şey nə deməlidir? Sahabələr bilmədiyi bir şey nə deyərdilər? Allah Rasulü bilir. Amma Peyğəmbərin vəfatından sonra dedilər ki, Allah bilir. Peyğəmbərin vaxtında sağ olan dedilər Allah Rəsulu bilir. Amma Peyğəmbər vəfatından sonra nə dedilər? Allah bilir. Çünki artıq nədir? Peyğəmbər həyatda yoxdur. Ona görə də bir insan bilmədiyi bir şey barədə danışmağa tələsməli deyil. Bilmirsənsə denə bilmirəm. Muazzam Cəlil nədir? Allah Rəsulu bilir. Bu da nədir? Allahla ədəbdir. Bəzən görürsən ki, bəzi insanlar bilmədiyi şeylər barəsində danışır. Niyə cavab verdin? Deyib bilsən, mən ona cavab verməsəm o deyəcək ki, sən axı onu bilmirdin. Subhanallah, hanı sənin təvazikarlığın? Bilməyən şey haqqında danışma ən böyük günahlardan birisidir. İmam Məlik, Mədinənin məşhur alimlərindən Məlik, 40 dənə misal, 40 məsələ barəsində soruşurlar, 4-ünə cavab verir. Dedi, bilmirəm, təvazikarlığa bax. Dedi, filan ölkədən gəlmişəm, uzaqdan. Dedi, bilmirəm. Dedi, qayıd ölkənə. Deyə onlara ki, Məlikdən soruşdum. Dedi ki, deyib, bilmirəm. Alimlərin ədəbi belə idi. Görürsən ki, bəzi insanlar bir iki hədis oxuyurlar, fətva verirlər. O kafir, bu kafir, o müşrik, o filan. Hara tərəsirsən? Bir iki hədisdən sən kimsən ki, hökum verirsən?
Onu nədir? Bilmədiyi məsələlərdə. Vələ təqfu mə ləysiləkə bihi ilim. Allah da buyurur, bilmədiyin şeydə danışma. Ən böyük haramlardan birisi nədir? Və ən təqulu aləllahi mə lə təhləmun. Bilmədiyin bir şey haqqında danışırsan Allah haqqında. Allah belə dedi. Hansı ki Allahın kitabında yox. Peyğəmbər belə dedi. Bu Allah və Rəsuluna qarşı ən böyük iftiradır. Ən əzəmətli, ən şiddətli günah budur. Çünki insanlar bunu din kimi qəbul edirlər. Sən deyəndə ki, dinimizdə belədir, dəlilsiz, sübutsuz, insanlar bundan ibadət çıxardılar ortaya. Özün də zəlalətdəsən və insanları da batil yola aparırsan. Bu ən şiddətli günahdır. Ona görə insan bilmədiyi şey barədə danışmaqdan qorxmalıdır. Fəmən əzləmu minəllah və fəmən əzləmu mimmən iftərə aləllah kədibən. Ən zalim, Allaha iftira atandan zalim kim ola bilər? Liyudullən nəsi bi qeyri ilm. Elimsiz insanları deyil, zəlalət o pis yola aparar. İnna Allah lə yəhdil xavməz zalimin. Allah da zalimlara deyil, hidayət yolunu bəxş eləməz. Onun qədər insan bilmədiyi bir şeydə danışmadan nədir? Qorxmalıdır. Özünü də azarsan, insanları da arxanca kütlənə aparacaqsan. Və ahirətdə o həmən insan o kütlənin, o insanların günahı hamısı sənə yüklənəcək. Deyəcək, ey Rəbbim, bu öyrətmişdi bizə. Onun qədər batil əhli, bidət əhli zəlalət içərisindədir. Allah qorusun. Dedim ki, deyir, Allah Rəsulu bilir. Yəni, bu Allahın, Rəsulun həyatında. Rəsulullah sonra nə deyərdilər? Allah bilir. Sonra da Peyğəmbərimiz salsam görəndə ki, Muaz bin Cəbəl hazırdır. Nə dedi? Haqqullah ələl-ibəd ən yəbuduhu vələ yüşriku bi şeyə. Allahın qullar üzərində haqqı odur ki, neynəsindən ona ibadətəsindən heç bir şey şərik qoşmasınlar. Ancaq duanı Allahdan istəsə. Ya Allah deyib, ancaq Allahdan istənməlidir. Ya filan kəs, ya övlüyə yox, ya nidadır, çağırışdır. Çağırış ancaq Allahda edilməlidir. Bəzən görürsən, bəzi insanlar, ya filan kəs mənə evlad verir. Subhanallah. Evladı verən Allahdır. Allahdan başqasına istənilməz. Ruzunu verən Allahdır. Allahdan başqasına ya nidası ilə xitab edib çağırılmaz. Bu günahdır, ən böyük şirkdir. Allah qorusun. O mən xalaqtul cinnə vəl insə illə liyəbudun. Mən bütün cinləri və insanları mənə ibadət etmək üçün yaratdım, buyurur uca Allah Qurani Kərimdə. Ona görə nədir? Vəbudullah vələ tuşriku bihi şeyə. Vələ tədu mənəllahi. Allahla başqa heç kimsədən heç nə istəmə. Altı nədir Qurani Kərimdə buyurur. Ona görə nədir? Fəmən kənə yərcu liqaə rabbih fəliyəməl əmələn salihən vələ yüşriku bi ibadəti rabbihi əhədə. Kim Allahla görüşəcəyini ümid edirsə, salih əməl etsin, Allaha şərik qoşmasın. Çünki şirk ibadəti neynəyər? Batil edər. Əməlləri neynəyər? Batil edər. Ona görə nədir? Şirk bütün ibadətləri batil edər. Və ibadətlər doğru olmaz. Ona görə də insan ibadətləri yalnız və yalnız Allah üçün etməlidir. Ona görə Allaha şərik qoşanlar qiyamət günü gələndə etdiyi bütün əməllər toza çevirirlər. Buyurur, və ləqəd uhiyə iləykə və iləl-ləzînə min qablik. Sənə və səndən əvvəlkilərə Allah-ıqla belə buyurmuşdu. Ləyin əşrək də ləyəhbatannə əməlük. Əl Allah şərik qoysan, əməllərin batıl olar. Və lətəkunənə minəl xasirin. Sən ziyan içərisində olacaqsan. Bəli illəhə fəbud. Allaha ibadət elə. Və kum minə şəkirin. Şükr edənlərdən ol. Ona görə, və min zürriyyətihi Davud və Süleymanə və Eyyubə və Yusufə və Musa və Harun. Onun zürriyyətləri Davud, Süleyman, Eyyub, Yusuf, Musa hamısı nəyə dəvət ediblər? Və ləv əşrəku buyurur, ləhəbitə ənhum məkən yəmalun. Əgər onlar Allaha şərik qoşsalar, bütün əməlləri batıl olardı. Çünki Allaha şərik qoşma bütün əməlləri neyniyib? Batıl edir. Ona görə ən yəbuduhu və lə yüşrikü bi şeyə. Allaha ibadət etmək heç bir şey nədir? Şərik qoşmamaq. Ona görə nədir? İbadət. Əgər bir ibadətin İçərisində tövhid yoxdursa, yəni o ibadətlər edilir, amma Allah şərik qoşulursa, əlbəttə ki, bilərəkdən, cahil insanlar, bilməyən insanlara birbaşa hüküm verilmir. Bilmir, Allah günahlarını bağışlasın. Amma insan bilərəkdən Allah şərik qoşulursa, onun bütün əməlləri nədir? Batıldır. Ona görə də əməllərin qabil olması üçün iki şərt vardır. Birinci nədir? İxlas. Əməllər Allah üçün edilməlidir. Əgər sən əməli insanlara göstərmək üçün edirsənsə, ancaq sənə boş-boş yorulmaq qalacaq. İkinci nədir? Mütəbəə. Yəni, Peyğəmbərimiz salsan buyruqlarına tabi olma. Əgər sənin o etdiyin əməl, ibadət, Rasulullahın buyruğuna uyğun deyilsə, o batildir. Ona görə də şirk nədir? Əlbəttə ki, Rasulullahın buyruğu deyil. Əksinə, mən əhdəfə fi əmrinə mə ləysə minhu. Kim bizim dinimizə yenilik gətirərsə, o deyir, rədd olunar.
Rəsulullah deyib ki, Allah şərik qoşun, xeyr. Rəsulullah deyib ki, öldən, qəbirdən, daşdan istəyin, xeyr. Ona görə fəl ibadət, lə yusluh ən təkunə fi şeyin. Ona görə ibadətlərdə mənim xoşuma gəlir, mən belə düşünürəm, mənim ağlıma uyğundur, ağlım qəbul edir, xeyr. İbadətə ət-təvqifiyyə, ibadətdə yalnız təvqif nə deməkdir? Allah və Rəsulu buyurub, ibadət məsələlərində insanın ağlına yer yoxdur. Yəni, mən düşünürəm, bu əməldə nə problemdir ki? Yaxşıdır, yox. Altıda deyib 5 namaz. Gündə 6 namaz qılsan qəbuldur, xeyr, qəbul deyil. Niyə? Çünki bir namazı əlavə elədin. Həmçinin digər məsələlərdə. Ona görə nədir? Şərt, ibadətdən qəbul 2 şərt var. İxlas, səmimi qəlbdən Allah etmək, bir də etdiyin əməl Quran və Peyğəmbər s.ə.v-in hədislərinə nədir? Uyğun gəlməlidir. Öz ağlınla mən belə düşünürəm, mən belə düşünürəm deyə yox, etməli deyilsən. Onu görsən, bəziləri filan ibadət edirsən ki, bu ibadət düzgün deyil, axı. Yoxdur, burada nə problem var ki burada? İbadətdir də sonunda. Xeyr, problem var. İbadətlər də ət-təvqifiyyə. Allah və Rəsul necə buyurub, onu deyə elə etməlisən. Uca Allah təala bizləri bağışlasın, Allah təala günahlarımızı bağışlasın. İnşallah digər verişimizdə Allahın öz üzərinə fəzilət olaraq möminləri sevindirəcək, onları müjdələyəcək bir haqq götürüb ki, yəni bu vəd götürüb ki, Allah da bunu yerinə yetirir, ona toxunacaq. Uca Allah təala bizləri bağışlasın, dualarımızı qəbul eləsin. Uca Allah təala bizim bu gözəl vətənimizi qorusun fitnələrdən, məkir düşmənlərin hilələrindən. Uca Allah təala qorusun bizim əskərlərimizi, sağ-salama ailələrini qovuşdursun, ruzumuzu bol eləsin, bərəkətli eləsin. Kimin nə istəyi arzusu varsa, uca Allah təala istəyinə, arzusuna çatdırsın. Kimin duası varsa, Allah təala dualarını qəbul eləsin. Rəbbimiz rəhimdir. Duaları qəbul edəndir. Amin.